Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Qubadlı istiqamətində gedən döyüşlərdə Ermənistan silahlı qüvvələrinin bölmələrə hücum etməyə cəhd göstəriblər. Bu barədə Maraqlı Hadisələr kanalı Müdafiə Nazirliyinə istinadən xəbər verir. Qeyd olunub ki, bölmələrimiz tərəfindən görülən qəti tədbirlər nəticəsində düşmənin 50 nəfərədək canlı qüvvə itirərək geri çəkilməyə məcbur edilib. Nəticədə düşmənin silah-sursatla dolu 4 avtomobil və 1 zirehli texnikası ələ keçirilib.